لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Tarixdə şəxslərin rolu. Mən söhbət edərkən özünüz təyin edin. Görün hardasınız. Mətləb beynə ipucu verməlidir. Yəni, tarixi nağılla səhv salmayaq. Tarix, yəni bizim bioqrafiyamız. Tarix, yəni mən və siz. Yəni, bugün burada olanlar. Deməli, biz tarixi izah edirsə, hər birimiz baxıb görməliyik ki, əhvalatın hansı hissəsində yerləşmişik. Sonra görək, bizim kimi bu hissədə yerləşmiş şəxs o zaman necə əməl etdi ki, zərbəyə məruz qaldı. Biz də ehtiyatlı olub elə eləməyək. Fərz edin ki, siz taktika dərslərində iştirak etmişsiniz. Orada, misal üçün, fərz olunmuş düşmən cəbhəsi müəyyən edirsiniz. Özünüzün fərzi cəbhənizi də müəyyən edirsiniz. Sonra öz cəbhənizin yanlış taktikasını görürsünüz. Anlayırsınız ki, planınızın müəllifi filan səhvə yol vermişdir. Siz yeni taktika hazırlamaq istədikdə daha həmin səhvi eləmirsiniz. Yaxud, misal üçün, taktika düzgün olub, lakin sizin cəbhənizdə komandir, yaxud rabitəçi, yaxud topçu, yaxud qasid və ya sadə əskər səhvə yol verir. Anlayırsınız ki, siz o səhvi təkrarlamamalısınız. Tarix belədir. Siz erkən İslam çağının izah etdiyim səhnəsində özünüzü tapın. Bəziləri adi qrupdandılar. Qərar vermək bacarıqları yoxdur. Adi insanlar öz bəxtlərindən asılı olaraq, əgər təsadüfən İmam Əmir Əl-Möminin və bizim imamımız kimi rəhbərlərin iş başında olduğu, cəmiyyəti cənnətə sarı apardığı dövrdə yaşasalar, yaxşıların vasitəsi ilə cənnətə sarı aparılacaqlar. Lakin əgər bəxtləri gətirməsə və biz onları cəhənnəm oduna çağıran rəhbərlər etdik və yaxud məyər Allahın nemətini küfrə dəyişənləri və ümmətini ölüm yurduna sövq edənləri görmürsənmi, onlar cəhənnəmə daxil olacaqlar. Ora necə də pis sığınacaqdır. Bax, bu dövrdə yaşasalar, cəhənnəmə doğru gedəcəklər. Deməli, adi insanlar qrupuna düşməmək üçün ehtiyatlı olmaq lazımdır. Adi insanlar qrupundan olmamaq üçün biz nə etməliyik? Adi qrupdan olmamağın mənası bu deyil ki, mütləq ali təhsil almaq lazımdır. Xeyr, qeyd etdim ki, adi qrupun mənası bu deyil. Ali təhsilli olanların çoxları da adi qrupdandılar. Dini təhsili olan şəxslərin çoxunun da bu qrupdan olması mümkündür. Yoxsul, yaxud sərvətli olanların çoxu adi qrupdan ola bilərlər. Adi olub olmamaq bizim öz əlimizdədir. Bu sıraya qoşulmamaq üçün ehtiyatlı olmalıyıq. Yəni, gördüyümüz hər bir iş bəsirət üzündən olmalıdır. Bəsirət üzündən iş görməyən şəxs adidir. Buna görə görürük ki, Quranda Peyğəmbər barəsində buyurulur, mən və mənə tabi olan möminlər bəsirətlə Allaha çağırırıq. Yəni, mən və ardıcıllarım bəsirətlə iş görürük, dəvət edirik və irəliyirik. Deməli, əvvəl görün, avam insanlar qrupundansız yoxsa yox. Əgər adi qrupdan olsanız, sürətlə özünüzü o qrupdan xaric edin. Çalışın, təhlil qabiliyyətiniz olsun. Seçə biləsiniz və bilgi əldə edəsiniz.